Auzu billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad wa ala Muhammad. Bu günkü bəhsimiz Allahın izniylə hansı insanlar ilə ünsiyyətdə olmaq, olmamız haqqındadır. Allah Quran-ı Kərimdə buyurur ki, Allah səbr edənləri sevar, tövbə edənləri sevar və Allah yolunda ehsan edənləri Allah sevar və Allah yolunda tövbə eləyən insan, Allahı tərəf qaydan insanı məxfusi Allah Taala qiymətləndirir. Və belə insanlarla oturub durmağı Allah Taala bizə tövsiyə edir. Çünki belə insanlar tövbələrinə sadiq qalarlarsa Allah dostlarına çevrilir. Bu deməkdir ki biz Allah yolunda olanlarla oturub durmalıyıq, ancaq xeyr İsa peyğəmbər qeyd edir Kitabların birində Mən peyğəmbər oldum, göndərilmədim ki, salihlər üçün, salih-salihdi. Mən günahkarlar üçün göndərildim və ondan qabaqçılar da ona görə günahkar bir insana biz birə intreslə baxmıyaq bu keçir, bu pis yoldadır, bu o yoldadır, bu yoldadır. Xeyr. Biz elə insanlarla ünsiyyətdə olub onları Allahın yoluna gətirə bilərik. Və bizim elə möminliyimiz də orada bilinir. Səbrimiz Allahın 99 adı var. Bir adı nədir? Sabur. Səbri çox olan. Və biz də bu zikri çox-çox deməliyik. Ki, Allahım mənə səbir ver ki mən də sənin dostun ola biləm nə gözəl dostsan himayə edərsən sən İsa peyğəmbər buyurur Elə insanlarla oturun durun ki onlara baxanda Allah ya da düşsün elimizi artırsın və sizi axirətə tərəf təşviq edib aparsın hərək insanlarını oturun durun Amma burada daimə belə insanlar ilə də oturub durmaq tək nəzərdə tutulmur. Yəni belə insanlarla oturub durun, sonra da o insanlarla oturun, durun ki, bu kəlamları ki öyrəndiz, onlara da başa salın, çağırın Allah tərəfi insanları. O zaman insan qabağa da gedəcək. O zaman insan Allah qatında hörməti də olacaq. İnsan Allahın qatındakı insanın hörmət oldu Allahın qatında hörmət oldu. İnsanların qatında rahat hörmətli olacaq. Çünki qəlblərə ələ alan, qəlbləri çevirən Allahdır. Qəlblər Allahın evidir. Onu Allahdan başqasına açmayın. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Əlbəttə ki, Allah dostları ki var, məxsusidir. İndi azdır da belə insanlar. Bunlara dərdünü danışa bilərsən. Onda məxsus ki dərdin var. Gecə namazında qalx, dərdünü Allah'a dinə. Allah inşallah ki istədiyini sənə verəcək. Çünki Allah dualarını qəbul edən Allahdır. Allah əzəmətli Allahdır. Biz tək namaz qılanlarla, ibadət edənlərlə, alimlərlə, abidlərlə oturub durmamalıyıq. Çünki hikmətsiz insanlar ilə oturub durarıqsa, biz əgər bir-iki dənə hikmət bildirisə onlara da öyrədə bilərik o hikmətdən. Çünki biz özümüzü elə hesab biləmirik ki, namaz qılırıq, oruç tuturuq, Quran oxuyuruq, Həccə gedirik, Kərbəla, Məşəddə gedirik, başqa ziyarətə gedirik, Umrəyə gedirik. Biz də möminik, belə deyil. Şeytan bəs-bəsənə atıb qaçandır. Şeytanın iləsi də zəyifdir insan tez aldanır ona. O insan ki, düz yolda deyil, belə bir interessə baxmır ona tövbe eləyə Rəbbivə sarı gələr sən Allahın yolundan azarsan bir gün yenə çəndə tövbə edərsən baxarsan ona xəjalət çəkərsən ona görə insan özündən razı olmamalıdır Əmirul əl Müminin Ələyhis -əl -əl salam Nahcül Balaghadə qeyd edir Əvvəlun bir dənə dəyərsiz Su, üzr istirəm, dəyərsiz bir nütfə. Axırındakı bir dənə muldar etsən, məyit sən. Yəni keçəcəksən. Bu ikisinin arasındasan. Ona görə biz nə qədər ibadat eləsəydik, nə qədər Allah yolundaqsaq da tək Allah yolunda olan insanlarla ünsiyyətdə olmıyaq. O İsa peyğəmbərin sözünün mənası var, tək mənası o deyək elə axirəti sənə xatırladanla gecə gündüz oturdur. Xeyr. Bizim işimiz bundan ibarət olmalıdır ki, bir-birimizə kömək eləməliyik. İnsanın zəif nöqtəsi budur ki, özü bilir, elə bilir ki, daha bundan yoxdur. Xeyr, belə olmamalıdır. Biz əgər bir şeyi biliriksə özümüzü bilməyən kimi hesab eləyək ki, daha da uca ola bilərik. İsa peyğəmbər bir hədisdə qeyd olunur, deyir: İnsan özünü nə vaxt ki uca hiss eləməz, onda ən uca var. İnsan gözü nə zaman ən uca hissələdədir, onda insan alçalacaq. Bu bir düsturdur. Ona görə də biz insanlar dəvət eləyəndə gözəl dəvət eləyəcəyik. Deyəndə ki, namaza gəl, düz yolda değilsən, düz yolu getmirsən, Allah yolundan qırağa çıxmırsan, yüz hərəkətlər eləmirsən, düz yol getmirsən, kobud-kobud yox biz gün dəvət eləmək lazımdı. Necə dəvət edəcəyik? Deyəcək, namazı düz qılmırsan, batıldır namazın, dəst namazın, qəlb qırıldı. O da namaza gələr. Baxır görür, namaz, namaz və yaxud qılmır. Namaz belədir, namaz elədir, namaz belədir, din belədir, uşu sən onu Allahın yolundan çəkirsən, dəvət eləmirsən dəvət gözəl olmalıdır. Qurani-Kərimdə buyurur: "Gözəllə də dəvət eləyin Allahın yoluna." Gözəl tərzdə. Ona görə elə insanlarla da oturaq-duraq ki, imanımızı da artırsın. Bu da var. Məsələn, kəramət ehlidə, məsəl o insanla oturub durmaq, nə gözəldir. Gözər kəlalanlar öyrənirsən, Allah söz eşidirsən, cü gəlb ölür onu dirilməyə ehtiyacı var. Bizim hər gün qəlbimiz ölə bilər, aləmin nə qər bölə bilər, tələbənin də, çünki onlar altı insanlardır. Şeyidlərin də qəlbölə bilər, hamsının. Çünki biz altı bəşər yəhalı hazırda yaşayan. Ona görə biz insanları gözəl dəvət edəyək, əli elə insanlarla oturub bulaq ki, Allahı xatırmatsın bizə. Amma tək bununla kifayətlənməyə günahçılarla da oturub duraq ki, onları da Allahın yoluna dəvət edə bilək. Nə bilirsən, vaxt gələr, sən ibadət eləyirsən, Allah yoluna gedirsən, əziyyət çəkirsən, o bir dənə oldu alim, sənə dərs dedi. Həyatda belə şeylər var. İnsan görə bunları başa düşsün bə giấyə dəvət təzdə dəvət eləyə Allah yoluna və Allahı xatırladan insanlarla oturub duraq. Allah bizi əhləbeytdən, Qurani-Kərimdən ayırsa almasın. Allah dualarımızı, ibadətlərimizi qəbul eləsin. Qarşıdan Ramazan ayı gəlir. Allah tutulan oruzları ali dərəcə qəbul eləsin. Allah Taala bizə güc, qüvvət versin, səbir versin. السلام عليكم ورحمه الله وبركاته